Hörmətli tədbir iştirakçıları, əziz məktəblilər. İcazə verin, tədbirimizin əvvəlində həm Xocalı şəhidləri, həm ümumilikdə, bütünlükdə Qarabağ uğrunda gedən vacibdə şəhid olmuş bütün vətəndaşlarımızı sizin icazənizlə bir dəqiqə şükürbə gəlir. Sizin hər birinizə yaxşı məlumatı burada məlumat verildi ki, deməli artıq 29 il Xocalı faciəsindən, Xocalı soyqırımından 29 il ötür. Xocalı faciəsi təsadüfi deyil ki, bizim əslinin ən böyük faciəsi kimi qiymətləndirilir və indiyə qədər yer üzərində baş vermiş bütün soyqırım hadisələrində, bütün faşizm bu romanları ilə müqayisə olunur və Xocalı soyqırımı demək olar ki, dünyanın ən dəhşətli, ən amansız, ən qəddar faciələrindən biri hesab olunur. Bu hadisənin mahiyyətini siz özünüz hər biriniz yaxşı bilirsiniz. Bilirsiniz ki, ötən əsrin 80-ci illərindən hələ başlamış, yəni ermənilərin torpaq iddiası, bizə qarşı torpaq mübarizəsinə qalmaları, Böyük Ermənistan Kubiyası altında işğalçılıq siyasətlərinə ardıcıl olaraq qəyata keçirmələri nəticəsində 90-cı illərin əvvəllərində, yəni 91, 92 və 93-cü illərdə Azərbaycanın Dağlıq Qarabağ hissəsi və eyni zamanda ona kiçik olan bir neçə rayonumuz ermənilər tərəfindən işğal olundular və o vaxtı əsrin ən böyük faciəsi olan bizim Xocalı şəhərində belə bir qətliyyat törədildi. Bu, yenə deyilən, misli görünməyən, mahiyyət etibarilə bəşəriyyətin üzləşdiyi ən böyük dəhşətli hadisələrdən biriydi. Bilirsiniz ki, ermənilər uşağa baxmadan, yaşlı insanlara baxmadan, əngalın insanlara, gecə saatlarında Xocalı üzərindən hücuma keçərək, əhalini orada tamamilə güllə qaran etdilər, süngüdən keçirdilər, az yaşlı uşaqları məhvələdilər, köməkdik Xocalara, onlar rəhm eləmədilər. Və nəticədə dediyim kimi, öz qəddarlıq siyasətlərini həyata keçirdilər. Biz hər il sizlərə məlumdur ki, Xocalı soyqırımını, o bizim artıq qayyardaşımızdır və Xocalı soyqırımını unutmuruq, hər il qeyd edirik. Ancaq mən istəyirəm sizə məlumat verəm ki, bizim bu ilki, yəni 29-cu Xocalı soyqırımının il dönümü əvvəlki illərlə nisbətən fərqlidir. Bu fərq nədən ibarətdir? Sizin hamınız yaxşı bilirsiniz ki, və burada qısaca qeyd olundu. Artıq Xocalı cəlladlarının, belə deyək də, onların o tökülən qan yerdə qalmamışdır. Bizim belə bir misal var, deyək, qisas qiyamətə qalmadı. Yəni, o qisas doğrudan da qiyamətə qalmadı və Azərbaycan ordusu, Azərbaycan Respublikasının prezidenti, Ali Baş Komandan, siz yəqin ki, gündəlik mətbuatda bu məsələlərə baxırsınız, 44 günlük müharibə nəticəsində 30 ildən artıq işğal altında olan bütün torpaqlarımız düşməndən azad olundu və Azərbaycanın torpaqlarının, Azərbaycanın dövlət müstəqilliyi və torpaqlarımızın toxunulmazlığı təmin olundu. O cümlədən də Xocalı qurbanlarının, necə deyərlər, o qanı yerdə qalmadı, onu törədən insanlar öz layiqli cəzasını aldılar. Bugün Azərbaycan bayrağı həmin o torpaqlarda, Dağlıq Qarabağda, onun baş zirvəsi olan, baş şəhəri olan Şuşa şəhərində dağlanmışdır.